Numaranı görüp de havalanacak. Artık ben zengin olmuş olayım. Bəli. Alo. Bəli. Axşamınız xeyir Fazil müəllim. Sağ olun. Sağ olun, axşamınız. Nə tərsiz Fazil müəllim? Çox sağ olun. Fazil müəllim, sizə mən uzun ömür, can sağlığı arzulayıram. Çox sağ olun. Siz çox gözəl insansınız. Allah haqqı. Mən sizin xətrinizi dünyalar qədər çox istəyirəm. Çox sağ olun. Çox sağ olun. Mən, vallahi siz başka insansınız. Allah sizi korusun. Allah size uzun ömür can sağlığı. Allah sizin balalarınıza uzun ömür can sağlığı değilsin. Çok sağ olun kardeşim. Bak beni bağış, Fazil benim kurbanım size. Beni bağışlayın. Siz beni tanımışsınız. Ben sizi köhne işçisiyim. Ben 10 yıl vergide işlemişim. 10 yıl vergide işlemişim. Beli. İşləmisiniz. Bəli, işlə. Ya, mən sizə uzun ömür can sağ. Mən sizin xətrinizi dünyalar qədər çox istəyirəm. Allah hamd olsun. Mən düzdür, mümkün də vergilər nazirində işləmirəm. Amma çalışmışam ora girməyə, işləmək istəmişəm. Amma eşitmişəm, yəni siz yoxsuz. Yəni işdən çıxıbsınız. Mən indən belə daha vergiyə girəndə öləm. Getmək də istəmirəm bura. Ona görə ora bir ona görə ora elə bir adam girib ki, mən o bizlikdir. Qardaş, yəni dövlətin xadimidir. Dövlət nümayəndəsidir. Siz özünüz bilirsiniz. Xahiş edirəm. Mənə heç bir minnə sünnət lazım deyil. Gedin. İşə getmək istəyirsin, gedin işə gülər. Yəni, mən benim lazım deyil, yəni ki. Bəli, xanım. Gedin işə gülər. Bəli, xanım, bəli. Mən sadəcə olaraq sizə fazır verim. Mən Qurana, mən sizə uzun ömür can sağlığı arzulayıram. Qurana almışsın, mən həmişə sizin, yəni, Allah nətə deyimi, pislə çıxmasını. Mən həmişə bu vergi üçün sino gedirdim. Həmişə sizin arxanızda dururam. Yəni, mən sizi çox istəyirəm. Hazır mənim. Mənim arxamda durmam. Ne edirəm? Yox, mən yəni, o mənə demirəm. Mənim arxasında durmam. Bəli, bəli. Mən yəni demək istəyirəm. Mən sizin xətrinizi dünyalar qədər çox istəyirəm. Valla, mən sizi çox istəyirəm. Quranam olsun. Çox istəyirəm sizi. Çox sağ olun. Çox istəyirəm. Sizə uzun ömür, can sağlığı Fazil müəllim. Allah haqqı. Mən... Çox təşəkkür edirəm. Çox sağ olun Fazil müəllim. Hər şeyə görə çox sağ olun. Mən 10 il işləmişəm. Mən şəxsən sizin çörəyinizi yemişəm. Balamı saxlamışam. Ailəmi saxlamışam sizin hesabınızda. Çox sağ olun. Yox. Ben Allah çörəyim var. Millət üçün. Bəli. Cəmkünün çörəyim var. Ona görə də elə söyləməyin. Yəni, mən çörəyim yoxsa başqasını. Lazım deyil. Mən sizin çörəyinizi yemişəm. Sizlə fəxr edirəm. Çox sağ olun, minnətdarım. Çox sağ olun. Allah, siz başqa insansınız. Yəni, siz vergini quranlardan birisiniz. Fazıl mənim. Çox sağ olun. Sağ olun, çox sağ olun. Sağ olun.